bir boksçumuz Avropa çempionatına qələbə ilə başladı. Mehman, buyur qalibi təqdim edə bilərsən. Qələ yığma komandamıza yer alan iki Elvindən biri ümidləri doğurdu. Adaşlardan İsayev Litvalı rəqibinə aman vermədi. Məmişzadə isə Türkiyəli həmkarından zəif oldu. Azeri boksör Elvin İsayev gerçekten çok diri görünüyor. Çok atak görünüyor Letonyalı Ramnavs karşısında. Türkiyəli həmkarımızın dediyi kimi birinci hissədə Elvin İsayev rəqibinə göz açmağa imkan vermədi. Latviyalı bir epizodda hücum etmək fikrinə düşdü. Amma o anda çənəsindən aldığı zərbə ilə səndələdi. İkinci raundda döyüş üslubuna sadiq qalan İsayev xal hesabında üstünlüyünü qorudu. Sonuncu 3 dəqiqədə Baltikyanı ölkənin təmsilçisi var qüvvəsi ilə hücuma keçdi. Rəqibini əks zərbələrlə qarşılayan Elvin yekunda 16-15 hesabı ilə qələbə qazandı. Təəssüf ki, onun adaşı Elvin Məmişzadə eyni uğuru təkrarlaya bilmədi. Təşkilatçı ölkənin boksçusu Səlcuq Əkərli üzə gəlmiş həmyerlimiz yalnız ilk raundda layiqli mübarizə apara bildi. Sonrakı hissələrdə təşəbbüsü ələ almış ev sahibi döyüşdən 22-11 hesabı ilə qalib ayrıldı. Eyni aqibətlə Rəhim Nəcəfov da üzləşdi. Ağırlığı 56 kiloqram olan Rəhim, Balqar Detelin Dalakliyevlə bacara bilmədi. Qeyd edək ki, bugün Avropa çempionatında daha 3 təmsilçimiz ringə çıxacaq. Judoçularımız Braziliyada təşkil olunan böyük dəbilqə serial turnirdən mübarizə aparır. İlk yarış günü tatami üzərinə 5 həmyerlimiz çıxıb. Onlardan Nizar Çıxalizadə, Kifayət Qasımova və Ramilə Yusubova keçirdikləri ilk görüşləri qələbə ilə başa vurublar. İlqar Müşkiyev isə debütdə uğur qazansa da, sonrakı mərhələdə uduzub. 66 kiloqramda güləşmiş Tərlan Kərimov da ümidləri doğrultmayıb. Ukraynada Ərbəyaxa döyüş növü sayılan pankration üzrə Avropa çempionatı keçirilib. Azərbaycan idmançılarının yarışdan qazancı 5 medal olub. Ukraynanın Odessa şəhərində keçirilmiş yarışda qazanılmış 5 medaldan biri qızıl olub. Vüqar Kərimov 65 kiloqramda bütün rəqiblərini məğlub edərək fəxri kürsünün ən yüksək pilləsinə qalxıb. Vüqar kombat grappling növündə də mükafatsız qalmayıb. Həmyerlimiz bu dəfə gümüş mükafata sahib olub. Ağırlığı 60 kiloqram olan Orxan Qəhrəmanov 3-cü yerlə kifayətlənib. Eyni nəticəni Ehtiram Dərişov da təkrarlayıb. Rüstəm Rüstəmli çəkisi 70 kiloqrama qədər olan idmançılar arasında Avropa çempionatının 3-cüsü olub. Qeyd edək ki, bu dəfəki qitə birinciliyində 22 ölkədən gəlmiş 300 idmançı bacarığını nümayiş etdirib. Qusar Olimpiya İdman Kompleksində bədii gimnastika üzrə Azərbaycan çempionatı keçirilib. Gözlənildiyi kimi yarış Azərbaycan gimnastlarının lideri Aliyə Qarayevanın zəfəri ilə yekunlaşıb. Qusar Olimpiya Kompleksində keçirilmiş bədii gimnastika üzrə Azərbaycan çempionatında mübarizə 2 yaş qrupunda gedib. Ümumilikdə 20 gimnastın çıxış etdiyi yarışda əsas diqqət böyüklərin mübarizəsinə yönəlib. Daha dəqiq desək, Aliyə Qarayeva, Anna Qurbanova və Zeynəb Cavadlının çıxışlarına. Bədii gimnastikamızın lideri ölkə daxilində rəqib tanımadığını bir daha sübut edib. Aliyə həm ayrı-ayrı növlərdə, həm də çoxnövçülük yarışlarında bütün qızıl medallara yiyələnib. Gümüş medallar isə gözlənildiyi kimi Anna Qurbanovaya deyil, Zeynəb Cavadlıya qismət olub. Zeynəb lent, güc, top və halqa ilə çıxışlarına görə Anna ilə müqayisədə hakimlərdən daha yüksək qiymət alıb. Anna Qurbanova bu dəfə 3-cü yerlə kifayətlənib. Yeniyetmələr arasında isə Azərbaycan çempionu adını Lalə Yusifova qazanıb. Qeyd edək ki, bu, paytaxt Bakıdan kənarda keçirilən bədii gimnastika üzrə ilk Azərbaycan çempionatı olub. Gündüz Abbaszadə, İlqar Nəzirov, INS. Şahmatçımız Teymur Rəcəbov Rumıniyada keçirilən turnirdə son pillədəki yerini nəhayət ki dəyişib. Həmyerlimizə onun Rumın rəqibi Nisipyanun məğlubiyyətdə kömək eləyib. 6-cı tur və 5-ci heçəçə. Şahmatçımız Teymur Rəcəbovun Rumıniyada keçirilən Bazna King Super turnirində bugünə qədərki nəticələrini nəzərdə tuturam. İlk turda məğlubiyyətlə barışmış qrasmeisterimiz ardıcıl 5 oyundur ki, uduzmur. Düzdür, Teymur qələbə də qazana bilmir. 6-cı turda şahmatçımızın rəqibi Ukraynanı təmsil edən Vasili İvançuk olub. Ağ fiqurlarla oynayan Rəcəbov sonda xal bölgüsünə razılaşıb. Bu heçəçə sayəsində təmsilçimiz turnir cədvəlində bir pillə irəliləyib. Çünki outsiderlərdən Rumıniyalı Liviu Diternisipianu Sergey Karyakin uduzub. 6-cı turun digər görüşündə isə Norveçli Magnus Carlsen ilə Hikaru Nakamura heçəçə oynayıb. Turnirdə 7-ci turun görüşləri bugün keçiriləcək. Teymur Rəcəbov qara fiqurlarla liderlərdən Sergey Karyakin ilə qarşılaşacaq. Bazna King Super turnirində isə iyunun 21-də yekun vurulacaq. Gündüz Abbaszadə, INS. Noxanı qəsəbəsində yerləşən Sərhədçi Açılıq Mərkəzində növbəti konkur yarışları keçirilib. M1 ulduz kateqoriyalı turnirdə qalib adını David ləqəbli atın sahibi Elman Abdullayev qazanıb. İkinci yeri Hikmət Musayev Light Limerick ləqəbli atı ilə tutub. Ən güclü üçüyü Uteruzanı yəhərləmiş Sərdar Əlibalayev tamamlayıb. A2 ulduz dərəcəli turnir isə yeniyetmələr arasında təşkil olunub. Hündürlüyü 1 metr olan maniyələri Pənah Əlizadə Agri ləqəbli atı ilə hamıdan yaxşı keçərək ali mükafata yiyələnib. Yəni bizdən bu həftəlik və bugünlük bu qədər.